3 gündür Heydər Əliyev sarayı dolub daşır. Bunun səbəbi isə sevilərək izlənilən bu şəhərdənin yeni konsertidir. Görək bu günlərim kimlər iştirak eləyəcək. Gəlirik kədərli, yorğun otururuq. Hansı bir tədbirdən sonra istərsəniz başlayırıq da gülməyə. Bu cür gözəl bir, mən deyərdim ki, səhnəyə baxmaq. Çox, yəni biz içdən, ruhdan, qəlbdən sevinirik və bu bizə bir terapiyadır. Mənim evimdə olublar, çörəyimi, əkməyimi kəsiblər, tamaşalarında paltarlarımı geyiniblər, zinət əşyalarımı taxıblar, eləsi var, hələ heç qaytarmayıblar. Bunu bir-iki dəfə dedim, qaytarmadılar, daha dedim, üzümün avrını deyilim, dedim, daha qo qalsın da. Mən elə bir ki, mərkəz nöqtə olaraq, necə deyərlər, tuşlayırlar. Mənim dostlarım, yaxınlarım dedi ki, məsləhət görməzdik, gedmə. Yəni, bu dəfə əndazəni aşıblar. Düşmərsiz buna? Aşarlarsa, mən də aşarım da buradan ora. Neyim, mən də fikirləşirəm ki, özümü necə saxlayacağım, bilmirəm, nə edəcəm. Hələ ki, doğrudan da fikirləşmirəm. Görüm, baxım, görüm, necə olacaq. Dəfələrlə deputatlığa dağ səhvini iləni sürər, avrulləsi buza çıxmış. Gəli, seçilməliş, eza, seyza, haqqır, hərsədən almış, gəlmək, Bu insanlar yuxuda Elza sayaqlayırlar, duranda Elza sayaqlayırlar, yatanda, səhnəcikdə, mahnılarında, geyimlərində. İndi də sevgidəndir də bu, düz demirəm, Rasimə. Siz nə deyə bilərsiniz? Elza xanımın elə bir kompleksi yoxdur, çünki insan daxilində biləndə ki, o kimdir, Allah ona nə zənginliklər bəxş edib, onu o qədər də yəni kompleksi yaşamır, bir səhnə sənəti kimi qəbul edib. Onları da uğurlar arzu edirəm. Mən sadəcə onu deyə bilərim ki, bu şəhərdə bu qədər müddəti özünü saxlaya bilibsə, bu qədər tamaşası sevgi qazana bilibsə, mən onlarınca alqışlaya bilərəm. Səhnədəki insan fərqi yoxdur, müğənni, aktyor, rejissor, kim olur olsun fərqi yoxdur. Tamaşaçı ilə ünsiyyəti, diyaloqu, səhnə, zal diyaloqu nə qədər səmimi olursa, bir o qədər tamaşaçı onu özünün doğması sayır. Mən uşaqlara arzu edirəm ki, 25 illiklərini nə qaldı ki, artıq birinci ay qalıb ki, bir il qalıb, haradasa ki, 25 ili qeyd eləyək. 25 il və ondan sonraki illəri də hər zaman şux olsunlar. Cəsiz. Görmürsən mən şöyrəm edin. Sağ ol, sağ ol. Yorğunuq. Yorğunuq. Sual vermək istəyirəm sizə. Sən Allah saxlasın, mən gəlir. Bu şəhərdə sizi kim güldürə bilir? Bu şəhərdə məni şəxsən Rafaha güldürür. Bəs sizi? Mən də Zoşqun. Aha. Təşəkkürümüzü bildirir tamaşaçılar, bizi tək qoymadılar. Sağ olsunlar. Bizim yanımızda oldular. Demək olar ki, bu dəfəki konsertdə biz tamaşaçı ilə oynadıq. Bəli, bəli. Tamaşaçı da bizim kollektivimizdir.